Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Esselatu vesselamu ala seyyidina ve nebiyyina Ebul Gasim Mustafa Muhammed ve ala ehli beytihi tayyibine tahirin, el ma'sumin el muntecebin. Salam aziz ve mühterem Müslümanlar. Programın bugünkü konusu insanın manevi kapasitesini çoğaldan amel hakkında olacak. Bildiğimiz kimi bir çox ameller var ki, insanın Allah'a yaklaşmasına, Allah'a yakın olmasının karşısını alır. Ve bunun aksine olarak bazı ameller de var ki, insanın Allah'a yakınlaşmasına yardım edir. Yani günahlar var ki, insanı Allah'tan uzaklaştırır adım adım. Ve bazı ameller var ki, o amellerden insan Allah'a daha yakın olabilir. Bayaq dediğim kimi konumuz insanın manevi kapasitesini çoğaldan amel hakkında olacak. Eğer insanın maneviyeti, eğer insanın manevi alemi, manevi kapasitesi çok olarsa, o hadde de insan Allah yolunda daha çok hizmet etmiş olar. Aynı zamanda Allah manevi kapasitesi çok olan insanlara dünyada çok nimetler verir. Çünkü böyle bir şahsın kapasitesi geniş olduğu için Allah ona çok fazla nimetler verir. Ve bunun da esas nedeni şundan ibaret ki, manevi kapasitesi çok olan insanlar yalnız kendini düşünmez. Başkalarını da düşünür. O yüzden de yine konumuza dönek, konumuz insanın maneviyatını, insanın manevi kapasitesini çoğaltan amel hakkında olacak. Bu amel başkalarına yardım etmek amelinden ibarettir. Yani eğer insan Allah'a daha tez ulaşmak istese, Allah'a daha çok sevilir bende olmak istese, aynı zamanda Allah tarafından ona çok sayıda nimetlerin gelmesini, yüz tutmasını istese, insan gerek başkalarına da yardım etsin. Yani yalnız kendini düşünen olarak yaşamasın. Biz baksak bu barada çok sayıda hadisler var. O hadisleri ben demeden önce bir daha bunu hatırlatmak istedim. Yani kendini düşünmemek İslam'da en önemli ve en beğenilen ve en sevimli amellerden biridir ki insan başkalarını da düşünse, başkalarının sıkıntılarını, problemlerini halletmek için adım atsa, bu İnsanın bu ameli sebep olar ki insanın manevi alemi büyüsün, manevi kapasitesi, ruhi kapasitesi büyüsün. İnsan işte çalıştığı bir yerde başkalarının hakkına girmesin, başkalarının hakkını əda etsin. Evde ailenin içerisinde de aynı onun gibi insan hak ve hukuka riayet etsin. Dostların içerisinde olanda ve başka bir yerlerde, her bir yerde yalnız kendini düşünen olmasın. Hazreti Peygamber Efendimiz bu barede bir çox hadisler buyurub. Ben o hadislerden bir tanesini getirmek istedim. Peygamber böyle buyurur. Buyurur ki, eğer bir insan mümin kardeşinin hakkına girse, onun hakkını əda etmese, Allah onun ruzisini elinden alar. Allah onun ruzi ve bereketini azaldar. Yani bu hadisten bizim anlayacağımız esas mevzu şundan ibaret ki, eğer insan başkalarını düşünmese, başkalarının hakkına girse, onların hakkını zay etse, onların hakkını əda etmese, Allah hemen şahsa verdiği nimetlerin sayını azaldar. Bunun da esas sebebi şundan ibaret ki, sanki təfsir etmək istəsək bu hədisi, bu nəticəyə, bu qanaatı gələ bilər ki, Allah baxar, buyurar ki, verdiyim nimətlər qarşısında bu insan haqqınca rəftar edə bilmədi, haqqını əda edə bilmədi, yalnız kəndini düşündü, o yüzden də buna verdiyim nimətlərin sayısını mən azaltmalıyam. Çünki haqqına əgər insan riayət etmək istəsə, nimətin özünə düşəni, öz haqqı olanı götürər və başqalarının haqqını da onlara geri vermək düşüncəsində olar. Belə olmadısa, deməli bu insanın
manevi kapasitesi azdı. O yüzden de Peygamber buyurur, Allah bu cür insanın elinden nimeti, rızkı, ruzini azaldar. Onun bazen elinden alar. Biz başka bir hadisi şerife baksak, hadiste var ki, Masum aleyhisselam buyurur ki, eğer insan başkasının hakkına girsə, başkasının hakkını ona verməsə, Allah o şəxsa qəzəb edər, qəzəblənər. Hadislər çoxdur dediyim gibi. Biz hadislərin birinə baxsaq, o hadis-i şərifdə məsum buyurur ki, insanların uzun sürəcə səcdədə qallığına, uzun-uzadı rükularına və namazlarına qanmaq olmaz. Yəni, insanlar bunu anlamalı ki, din tabii ki namaz, oruç, həc bunlar farzdır. Bunlar olması vacib və farzdır. Amma məsum buyurur ki, din yalnız namaz və oruçla tamamlanmır. Namaz və oruç dinin farz olan əməllərindəndir. Başqa farz əməlləri də var və onlardan biri də insanların haqqını onlara vermək, onların haqqını zay etməmək. Peyğəmbər Efendimizdən başqa bir hədis var, çox gözəl hədislərdən, təbii ki, hədislərin həbsi gözəldir, amma bazı hədislər konu ilə ilgili olduğu üçün insanların qəlbinə daha tez yatar. Peyğəmbər buyurur ki, xayrukum l-əhlihi, xayrukum, xayrukum l-əhlihi və ana xayrukum l-əhli. Yəni, hədisin anlamı şu ki, sizin ən xayrlınız, yəni siz insanların içərisində ən xayrlı insan o şəxsdir ki, ailəsinin içində gözəl davranışa malikdir. Ailəsi ilə gözəl davranar, xoş rəftar edər ailəsi ilə. Və Peyğəmbər buyurur, mən, ey müminlər, sizin içərinizdə, sizinlə qiyasda ailəm üçün ən gözəl davranışlı şəxsəm. Yəni, Peyğəmbər bu hədislə bizə öyrətmək istəyir ki, ey müminlər, ey müsəlmanlar, yalnız kəndinizi düşünən olmayın. Hətta ailənin içində belə ailə üzvlərinə qarşı gözəl davranın ki, onların da əslində onların haqqı şundan ibarət ki, onlardan doğru dürüst davranmaq lazım və fərzdir. Yəni, bayaq dediyim kimi, insanların sadəcə İslam insanların namaz və orucuna baxmaz. Namaz və oruc bir farzdır. Onu biz yerinə gətirməsək, qiyamətdə Allah bizi sorğu suala çəkər və bizdən sorar, nədən bu əməlləri yerinə gətirmən. Amma başqalarının haqqını insan əgər əda etməsə, Allah yalnız bizdən onu sormaz. Haqq sahibi də qiyamətdə bizə onu sorar ki, nədən mənim haqqımı dünyada əda etmədin. O yüzden de biz rivayetler çoxdur bu barədə. Mən sadəcə bir rivayeti gətirmək istəyirəm. Mufazzal İbni Ömər adlı İmam Cəfər Sadiq əleyhissalamın tələbələrindən bir şəxs var idi. Mufazzal İbni Ömər adlı bir şəxs. Bu Mufazzal İbni Ömər çevrəsində təbii ki, cami əhli olan insanlar da var idi, amma bazı insanlar var idi bunun ətrafında. Buna yaxın olan, bunun dostlarından. Onlar namaz qılsalar da, oruç tutsalar da, çox camiyə getməzdilər. Daha çox camidən tam uzaq deyildilər. Amma başqa müminlər kimi hər cümə ya hər gün camiyə getməzdilər. Və Mufazzal İbni Ömər də bu şəxslərdən yaxın dost idi. Bir gün İmam Cəfər Sadiq əleyhissalama bir qaç mümin yaxlaşır və İmam Cəfər Sadiqə buyurur ki, sənin tələbən olan Mufazzal 4-5 dənə dostları var və o dostları camidən uzaq olan şəxsləri, camiyə tez-tez getməzlər. İmam Cəfər Sadiq əleyhissalam tabii ki, bu şəxsləri tanıyırdı. İmam Cəfər Sadiq əleyhissalam Mufazzalı çağırır və Mufazzalə deyir ki, sənin haqqında bu cür sözlər gəzir ki, sən ətrafında olan bəzi gənclər var, namaz qılsalar da camidən uzaqdırlar. Mufazzal deyir, bəli, ey imam, ey Allah Rəsulunun oğlu, doğrudur. Amma bildiyin kimi o şəxslər camidən bazən uzaq düşsələr belə, amma Allah yolunda insanlara
yardım etməkdə ən faal olan şəxslərdir. İmam Cəfər əleyhissalam buyurur ki, Cəfər Sadiq əleyhissalam, ey müfəzzəl, mən bilirəm. O yüzden de bu onlarda olan bu xasiyyəti, onlarda olan bu doğru və dürüstlüyü ispat etmək için mənim tarafımdan bütün Əhl-Beyt davamçılarına bu mesajı ilət, mesajı çatdır ki, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, yardım etmək için para toplamaq lazım. Hər kəs para toplasın və mənə gətirsin. Bunu duyan müfəzzəl camiyə gedir və İmam Sadiq əleyhissalama şikayet edən şəxslər də həmin camidə bulunmuşdu. İmam Sadiq əleyhissalam mesajını çatdıranda müfəzzəl hər kəs para toplayır, amma o şikayet edən 2-3 kişi var idi. Onların bir halda ki, maddi durumları da iyi idi. Amma aynı zamanda maddi durumları iyi olduğu halda yenə də bəhanə gətirir və yardım etməkdən üz döndərirlər, yardım etmirlər. Amma şikayet olunan müfəzzəlin 4-5 dənə olan dostları dərhal cibindəki olan paraları verirlər. Çünki deyirlər, imamımız deyib bizdən bunu. İmamımız məsumdur və imam yardım etmək düşüncəsindən gəlib, deməli, yardım etmək lazım. Və İmam Cəfər Sadiq əleyhissalam bu adımıyla o etiraz edən şəxslərə bu mesajı çatdırır ki, namaz qılmaq, oruç tutmaqla İslam kamil olmaz. İslamın kamil olması üçün şartlarından biri də yalnız kendini düşünməməkdən ibarətdir. İnsan yalnız kendini düşünməsə, başqalarının haqqını yerinə gətirərsə, insanın ruhu, maneviyyəti və manevi kapasitesi çoxalar. O yüzden de biz bazen bakırıq, kendi hayatımızda olan sorunların, problemlerin açarını, anahtarını mələklər aləmində axtarırıq. Mələklər aləmində problemimizin hal olmasını axtarırıq. Yani zann edirik, bizim amellerimizin, bizim daha doğrusu sorunlarımızın, problemlerimizin anahtarı dua etməklədir. Bir halda ki, yani öyle değil, bazı ameller var ki, biz onları unutmuşuq. O yüzden de bizim problemlerimiz, sorunlarımız hal olmur. Bir nefer olur, bir alim olur, imamların ziyaretinin birine gidir ve ziyaret ettikten sonra bir taksiye binir. Takside taksici buna anlatır öz yaşayışını, öz yaşam tarzını. Biraz da şikayette bulunur. Buyurur ki, ey flanke, sen alimsen, benim sana bir sorun var, ben ne kadar çalışıram, ne kadar işleyirəm, ama benim ruzim artmır, sıkıntı içerisindeyim. Bunu konuşandan sonra ve takside bu alimden başka bir insan da var idi. Ve o insan belli idi ki, başka uzak şehirden gelmişti ziyaret için. İmamın zairi idi, ziyaretçisi idi. Taksiden inəndə otelin karşısında bu taksici haqqından çox para alır bu şəxsdən. Və bu şəxs da etiraz edərək, amma parasını verir. Yəni, 2 qatını alır paranın. Və bu zair ziyaretçi etiraz edərək parasını verir və otelə qalxır. Yola davam edəndə bu alimə yenə şikayet edir bu taksici ki, mən nə qədər zahmat çəkirəm, çalışıram, amma yenə də ruzi bərəkətim yoxdur. Hətta buyurur ki, mən hətta filan müştəhidin yanına getmişəm, bu müştəhid mənə bir dua öyrədib. O duanı da oxuyuram bir kaç aydır, amma yenə də mənim ruzi və bərəkətim çoxalmaq yerinə azala-azala davam edir. Alim deyir ki, mən ona üst tutdum, dedim ki, ey filan kəs, sən sıxıntın, sənin problemin nədəni duada deyil ki, sən yüzdə dua et, hər gün dua et saatlərlə. Sən başqalarının haqqına əda etmirsən, başqalarının haqqına girirsən və onların haqqını zay etdiyin için Allah sənin yaşayışından, hayatından sənin ruzini azaldıb. Sənin ruzini kəsilmə səbəbi kəndi amellərindir. Yəni namaz kılmaq, dua oxumaq insanın yalnız, yəni bu kafi deyil insanın, namaz qılsın, oruç tutsun, insanın ruzisi artsın, problemleri həll olsun. Yani sözüm nədədir? Bir çox problemlerin sorunu
birçok problemlerin çözümü, hal yolu bizim bile ayağımızın altındadır, elimizin içindedir, ovcumuzun içindedir. Biz onu melekler aleminde peşindeyiz. Bu yanlıştır. O yüzden de insanın maneviyatını, insanın kapasitesini çoğaldan, ki eğer insanın kapasitesi, manevi alemi büyüyerse Allah ona nimetlerini de çoğaldar. Kendi elimizdedir. Biz baksak, dediğim kimi hadisler çoxdur. O hadislerin, eğer biz birine müraciət edersek, baksak, görürük ki, hadislerde Fatime-i Zehra sallallahu aleyhi rivayette var ki, İmam Hasan ve İmam Hüseyin rüyadan oyanır ve görürler ki, anaları Fatime-i Zehra sallallahu aleyhi hep başkaları için dua eder. Yani bu hadis ve rivayet məşhurdur. Yani Fatime-i Zehra anamız hep başkalarına dua eder. İmam Hasan evladı soranda ki, anacan, neden hep başkaları için dua edirsən? Buyurur, evladım, evvel komşu ve sonra kendimiz. Yani imamlar, əimmi aleyhimussalam bize öğrettiği ders, en mühim ders şundan ibaret ki, insanlar ve hakiki müminler farzdır ki, ilk olarak kendilerini değil de başkalarını düşünsünler. Tarixa baksaq, Ali İbni Yaqtin adlı İmam Musa Kazim aleyhisselamın sahabesi olub. Çox mümin ve alim bir şahs olub. Yani məşhurdur Ali İbni Yaqtin. Ali İbni Yaqtin İmam Musa Kazim aleyhisselamın sifarişiyle, məsləhətiyle ve rizayetiyle Harun'un vəziri oldu. Dediğim gibi, çox alim bir şahs olub, təcrübəli bir şahs olub. Aynı zamanda da mümin ve imama tabi olan şahs olub. Bu şahs imamın imamın tövsiyesiyle, imamın rızayetiyle Harun'un vəziri olur. Ve maksat da, imamın maksadı bu olur ki, vəzir olsun. Vəzir olandan sonra Ali İbni Yaqtin, Əhl-i Beyt davamçılarına zülm görmüş, məzlum Əhl-i Beyt davamçılarının sıxıntılarını hall etsin. Yani konumuz da zaten budur. Başkalarının sıxıntılarını hall etmək. İmam Musa-i Kazim aleyhisselam Ali İbni Yaqtin'e buyurur ki, ey Ali, sen bana söz ver, vəzir ol və bana söz ver ki, xəlifənin vəziri olan zaman, nə qədər ki vəzirsən, mənim davamçılarıma, Əhl-i Beyt davamçılarına məzlumlar yardım edersen, əgər bunu yaparsan, mən də sənə söz verirəm ki, bir kaç söz verir imam, əgər Əhl-i Beyt davamçılarına yardım edersen, yəni bu qədər önəmli yardımsevərlik başqalarının sorunlarını həll etmək bu qədər önəmlidir. İmam buyurur, bunu yaparsam ben de sana bir kaç şey söz veririm. Yani bir məsum imam bir şahsa söz verir. Deyir, bir budur ki, söz veririm ey Ali, Harun'un qılıncı sana yetişmez. Yani Harun sana katlı yetirən deyil. Bunu arxayın ol, rahat ol, yardımında devam elə. Ve Harun seni bil ki, katlı yetirmeye muvaffaq olan deyil heç bir zaman. Rahat ol. İkinci sözüm budur ki, imam buyurur, ey Ali İbni Yaqtin, ikinci sözüm şundan ibarət ki, səni Harun heç bir zaman zindana və cəza evinə atan deyil. Yəni, sən cəza evindən də xilas olarsan, nigaran olma. Yəni, qorxun olmasın ki, səni Harun cəza evinə atsın. Söz verirəm, belə bir şey də olan deyil. Üçüncü sözüm budur ki, ey Ali İbni Yaqtin, sən əgər Əhl-i Beyt davamçılar yardım edərsən, kəndin də heç bir zaman fakirliklə üzbəüz gəlməzsən, fakir olmazsan, hayatında fakirlik sənə yüz tutmaz. Və bundan başqa, ey Əli, buyurur ki, ahirət aləmin, ahirətdəki aləmin də bil ki, ey Əli İbni Yaqtin, hifz olunar, qorunar. Yəni, imam məsum bu sözü verir Əli İbni Yaqtinə ki, ahirətdə də sənin vaziyyətin kötü olan deyil. Ahirət aləmində mən sənə söz verirəm. O yüzden biz baksaq, Ali İbni Yaqtinin Əhl-i Beyt davamçılarına çox sayda yardımlar oldu. O yüzden de biz baxırıq, tarixi mütali edəndə Ali İbni Yaqtin kendi hesabına, belki de bir 200-300 gənc Əhl-i Beyt davamçısını kendi hesabına düğün yapmalar için para verdi. Para harcladı ki, o gənclər düğün yapsınlar. Yani maddi durumları zaten o dövrdə, Əhl-i Beyt davamçıları maddi durumun %99'un durumları iyi değildi.
Əli İbn Yaqdın 150 və 300-ə qədər tarixdə belə qeyd olunub. 150-dən 300-ə qədər gənc Əhl-i Beyt davamçısının düyün yapması üçün kəndi cəbindən para xərclədi. Aynı zamanda hər sənə tarixdə var ki, 300-400 gənc insanı, 300-400 Əhl-i Beyt davamçısını kəndi hesabına Məkkəyə, Kəbə evinin ziyarətinə yola salırmış Əli İbn Yaqdın. O yüzden de biz baksaq, Ərafat çölündə İmam Musa-i Kazım əleyhissalam Ərafat çölündən geri dönəndən sonra buyurur, ey Əli, ey Əli İbn Yaqdın, ey mənim sadiq sahabəm, sadiq şagirdim, sadiq tələbəm və haqiqi Əhl-i Beyt davamçısı. Buyurur İmam, diqqət edək, İmam bir şahsın haqqında bu cümleyi buyurarsa, onun biz nədəni haqqında düşünməliyik. Buyurur, ey Əli İbn Yaqdın, mən Ərafatda olduğum zaman həb səni, zihnimdə sən var idin, həb səni dua etdim, ey Əli İbn Yaqdın. Yəni bir imam, məsum imam bir şahsın haqqında bunu buyurur. Və hər kəs cənnət əhlinin yüzünə baxmaq istərsə, Əli İbn Yaqdın yüzünə baxsın. Yəni imam məsum Əli İbn Yaqdının cənnət əhli olduğu haqqında bizə xəbər verir. Yəni imam nədən Əli İbn Yaqdınə bu sözləri dedi? Nədən bu qədər Ərafatda həb deyir, mən sənin haqqında düşündüm, ey Əli İbn Yaqdın. Bu nədən nədir? Nədəni şundan ibarət ki, Əli İbn Yaqdın kəndi çıxarlarını da yox, Əhl-i Beyt davamçılarının və insanların çıxarlarını, insanların xayrını istəyərək adım attı. Həb onlara yardım olmaqda qayrət etdi, zahmət çəkdi. Yəni, yalnız kəndini düşünmədi. O yüzden də bizim insanların, müminlərin, Allah yolu getmək istəyənlərin ən önəmli, ən mühim aməllərindən biri şundan ibarət ki, biz gərək yaşadığımız dövrdə bunu anlamaq lazım ki, imamın əgər, imam zamanın əgər rizayətini kazanmaq istəsək, yalnız kəndimizi düşünməyək və zahmət çəkək, maneviyyatımız yüksəlməsi üçün, manevi kapasitemiz çoxalması üçün başqalarının müşkillərini, problemlərini və sorunlarını həll etmək yolunda adım atmış olaq. Allah bizə yar və kömək olsun ki, biz də ən azı Əli İbn Yaqdın qədər bu konunun əhəmiyyətini, mühim olduğunu dərk etmiş olaq və həmin konuya inşallah amel etmiş olaq. Vassalamu aleykum və rahmatullahi və barakatuhu.